Alimlər COVID-19'a qarşı peyvəndin miqrenləri pisləşdirə biləcəyini aşkar ediblər. Fransız xarici mətbuata istinadən xəbər verir ki, araşdırmalara görə COVID-19'a qarşı peyvənd miqrenin tezliyinə və intensivliyinə az təsir göstərir. Tədqiqatda baş ağrıları və miqrenlərdən müalicə alan 550 İspanyalı böyüklər iştirak edib. Onlar 44.9% əvvəllər COVID-19 xəstəliyinə tutulduğunu, 83.4% isə peyvənd olunduğunu bildirib. Koronavirusa yoluxanlar arasında 24.7% miqren tutma tezliyində artım müşahidə olunub. Qeyd olunur ki, koronavirusa yoluxanlar miqrenin daha tez-tez baş verəcəyindən 2.5 dəfə daha çox narahat olurlar. Peyvənd olunmuş xəstələr eyni səbəbdən 17.3 dəfə daha çox stres keçiriblər. Alimlər bununla da COVID-19 peyvəndlərin miqrenə minimal təsir göstərəcəyini sübut ediblər.